410 mindən artıq şagird və 25 min müəllim bugündən qismən əyani tədrisə cəlb olunub. Təxminən 410 min təhsil alanımız və 25 min müəllimimiz əyani tədrisə cəlb olunmuşlar. Summativ qiymətləndirmələrə gəldikdə isə birinci siniflərdə summativ qiymətləndirmə keçirilmir qaydalara uyğun olaraq. 2 və 11-ci siniflərdə isə summativ qiymətləndirmə əyani şəkildə bir dəfə olmaqla həyata keçiriləcəkdir.